Deməli, paxla tağları. Paxlalar o belə gətirir. Bunları yığırıq. Və siz də bazardan alırsınız, yeyirsiniz. Yani, tanış olun, yani paxla o belə olur. O belə tağlarda olur. Gətirir. Bunu belə paxlalar. Ay, bırak, böyle bir şey. Böyle çiçəkləyir. Bu qaydada. Daha sonra böyle balaca balaca paxlalar olur. Bu çiçək. Bu qaydada çiçəkləyir. Sonra böyle paxlalara çevrilir. Bu qaydada. Olur paxla. Bu da paxlanın tağları. Paxla tağları.